Ermənistan Silahlı Qüvvələri Baş Qərargah rəisinin müşaviri Vladimir Pogosyan açıq şəkildə İsraili hədələyib. Pogosyan bu barədə Facebook səhifəsində paylaşım edib. Avropadakı terror hadisələrindən danışan Pogosyan bu terror hücumlarının onu maraqlandırmadığını bildirib. Onun sözlərinə görə Avropa İsrailin nə olduğunu anlayacaq. Stat. İsrail 1933-cü il Almaniyası ilə bərabərdir. Heç kəsi bağışlamayacaq və zaman gələcək sizdən qisasımızı alacaq. Statın sonu.